biz yazılmamış qanunlardan danışırıq. Cəmiyyətdə qəbul olunmur. Qadın, misal üçün, qız uşağı hislərini oğlana demək ilk dəfədən də. Bu qəbul olunmur. Amma misal üçün, psixoloji yanaşma baxımından yanaşsaq, o hislər 15 yaşındadır, hər kisinə eyni yaşda gələ bilər. Qadında ən böyük qüvvə onun qürurudur. Qadın öz qürurunu, düzdür, o sevgisini ürəyində boğub saxlaya bilər. Ancaq qadının qüruru onun hər şeydən vacibdir, özünü sındırmalı deyil. Ər evinə gedən gəlin, bir də öləndə qayıdır. Bəzən öləndə yox, öldürüləndə geri qayıdır. Evə getdi, bu gəlin düşdü. Onun müəyyən müddətə qədər onu təhqir etdilər, səbir kəsası, önce bir səbir kəsası dolu. Əgər onun mənliyi tapdalanırsa, qüruru, onun ailəsi təhqir edilirsə, nə vaxta kimi o xanım orada qalmadı, qadının da özünə aid bir mənliyi qüruru olmalı. Hüquqlar qoruyur onu, yazılmış qanunlar. Bəzən o yazılmış qanunları da çağ üzərində qalır. Peyğəmbər buyurmuşdur ki, kişiləriniz namuslu olsun ki, qadınlarınız abır olsun. Namus çox ağır yükdür. Onu Peyğəmbər kişinin çiyninə qoyur.